Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Amerikalı məşhur aktyor Ned Thomas Pitti vəfat edib. Bir yaz xəbər verir ki, bu barədə The Hollywood Reporter nəşri məlumat yayıb. Bildirilib ki, 84 yaşlı aktyor iyunun 13-də Los Angeles'teki evində təbii səbəblərdən dünyasını dəyişib. Xalq artisti Miri Yusifin ailəsində xoş gündür. Bir az xəbər verir ki, Miri Yusifin həyat yoldaşı Nərgizin bugün doğum günüdür. Sənətçi bununla bağlı sosial media hesabında həyat yoldaşı ilə fotosunu paylaşaraq, "Yaxşı ki doğuldun, yaxşı ki var oldun. Ad günü mübarək Nərgizin sözlərini yazıb.